sujet izleyək. Çox çətinliklə, çox əzab əziyyətlə. Üstü damır, altı sökür. Bu belə bir vəziyyətdədir. Köhnə binadır, həddindən artıq qəzalı vəziyyətdədir. Burada ya uşaqların dərs keçməsi, ya müəllimlərin fəaliyyəti həddindən artıq pis vəziyyətdədir. 1928-ci ildə məscid kimi fəaliyyətə başlayan Sovet hakimiyyəti dövründə isə sonradan məktəb kimi istifadə olunan bina istismar müddətini başa vurub. İllər ötdükcə bina tamamilə istifadəyə yararsız vəziyyətə düşüb. Çətin idi. Yağış yağırdı, bütün sel su alıb gedir o tərəfi. Biz valideynlərə zəng edirdik, uşaqları buradan apartdırırdıq. Uzun illərdir təmir olunmayan binanın tavan və döşəməsi sıradan çıxıb. Yaranan vəziyyətlə bağlı məktəb bir sayılı tam orta məktəbin binasına köçürülüb, şagirdlərin təhsili isə növbəli qurulub. Şərait, yəni bizi qane eləmir. Mən məcburiyyət qarşısında qalmışam. Hətta evlatlarımı məktəbdən çıxardıb başqa təhsil müəssisəsinə kənar yerə aparım. Yəni çox acınacaqlıdır vəziyyət. 350-yə qədər həmişə şagirdimiz olubdu. O məktəbin qəzalı vəziyyətdə olmasından əlaqədar hardasa bizim bir 20-dən çox şagirdimiz digər məktəblərə dağıldılar. Qəbələ rayon təhsil şöbəsindən verilən məlumata əsasən rayonda 4 qəzalı, 2 əsaslı təmirə ehtiyacı olan məktəb var. Son 10 il ərzində isə Qəbələ rayonunda 28 yeni məktəb binası tikilib istifadəyə verilib. Məktəbimiz də bir şəhidin adını daşıyır. Yəni Hikmət Rəşidov adına, bəli, 2 saylı tam orta məktəb adını daşıyır. Hər şey o yana, yəni biz o şəhidin ruhu qarşısında həmişə özümüzü boşda bilirik. Biz istəyirik ki, uşaqlarımıza vətənpərvərlik ruhunda təhsilimizi də verək. Məktəbin köhnə ərazisində növbəti illər üçün yeni məktəb tikintisi nəzərdə tutulmuşdur ki, yəqin ki, yaxın illərdə tikilib şagirdlərimizin istifadəsinə veriləcəkdir. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ. Müxtəlif ölkələrdən qonaqların da qatıldığı 7-ci Beynəlxalq Şəki İpək Yolu Musiqi Festivalının bugün